Salam Ayşirin. Neyinirsən burada? Avtobus gözləyirəm, inim kinoya baxıram. Zarafatınızdan da deyirəm qalmırsınız ha. Nə üçün sabahsız? Gecə qonaq 2. Sən canı gecə qonaq 2 nədir? Xarici kinolara baxaq da. Ged oyanda oyna. Mən ömrüm boyu bahalı daşqaşdan oynamışam. Mənim sevgilim burdadır, indi qan qaraçılıq olacaq. Hayda, məni nəyindən qorxusu? Biz qanından qorxan oğlandı ölü. Sənin sevgilin o çöldə şapatladığım oğlandı ölü, əlində su belə-belə gəzirdi. Hə, bizim üçün burada heç kim heç nə eləyəməz bizə, başa düşdün? Bizim adımız sanımız var. Gəlib indi səni sürüyəcəklər, görəsən. Hayda, mən sən düşündüyün qədər də saf deyiləm. İndi harada olsa gələr, görəsən. Gəlsin də gəlsin, onun başını əzim görsün o. Hə, şəbzülü. Salam. Dümbülü. Nə olub qardaş? Nə deyirsən, hə? Mənim işim nədir? Nəsə xoşuma gəlmir filmdə? Film çox... Nə sənin burada başı vəzim, sən də bax. Mən sən heç nə eləyənməzsən, burada qorumalar var, burada mən yersiz döyüləm. Mən o qədər də ucuz döyüləm, sənin hislərin o qədər ucuz. Nə deyirsən, hə? Deyirəm ki, mən o qədər də ucuz döyüləm, sənin hislərin o qədər ucuzdur. Bir dənə popcorn verin də, mən də yiyeyim. Səsimi kəs, şuna bax, hə.